tanınmış jurnalistlerden Ali Rıza soruşur. Bəli. Hər ikinizə salamlar, Arif bəy. İşlədiyiniz dönemde Azərbaycanın siyasi rəhbərliyi ilə ölkədə Avropa standartlarına uyğun dövlət qurmağa, cəmiyyət formalaşdırmağa təşviq edən söhbətləriniz olubmu? Yaxud xüsusən də Avropada fəaliyyət göstərən kolleqalarınızdan kiminsə, kimlərinsə belə cəhdləri, çağırışları barədə bilirsinizmi? Belə söhbətlər olubsa, siyasi rəhbərlik sizə yaxud kolleqalarınıza nə cavab verib? Belə söhbətlər olmayıbsa, niyə olmayıb? Və ümumiyyətlə, işlədiyiniz dönəmdə Azərbaycanın siyasi rəhbərliyi ilə təmasınızın intensivliyi, xarakteri və keyfiyyəti necə olub? Maraqlıdır. Həqiqətən də maraqlı sualdır. Mən çox maraqlı sualdır, razıyam. Əslində, mən Brüsseldə işlədiyim vaxt, yəni, rəhbərlikdən kim gəlirdi? Əlbəttə ki, səfir həm aeroportda qarşılayırdıq. Və görüşlərdə bir yerdə olurduq. Yəni, 99% hallarda ola bilirsin ki, bir-iki dəfə mən olmamışam. Yəni, Brüsselə gəlir, mən də stajlıqda Avropa Parlamentinin hansısa iclasında, amma 99% hallarda mən olmuşam və əlbəttə ki, hər zaman demişəm. Demişəm ki, bax, bunu belə olması, mən dediyim kimi, yəni bizim üçün sanksiya ola bilər, ölkəyə qarşı, yəni... Ən yüksək səviyyə haraydı, hara qədər deyə bilirdiniz? Bilirsiniz, mən tutaq ki, 2005-ci ilə kimi, 6-cı ilə kimi, yəni prezident səviyyəsində də çıxa bilirdim. 2005-6-ya kimi. Sonra prezidentin özündən bu barədə söhbətlərimiz olurdu. Yəni ki, bilirsiniz, yəni Bakıda olanda deyirdin ki, bax bu belədir. Avropa İttifaqı və o vaxtı mən sizə deyim ki, yəni real olaraq 2006-7-ci illərə kimi ölkədə kifayət qədər yəni islahatlar gedirdi. Yəni hansısa belə düz deyək, yəni o vaxtda heç mən bilmirəm 2004-də, 5-də heç belə bu qədər siyasi məhbus da yox idi. Yəni Avropa ilə də çox münasibətlər intensiv olaraq inkişaf. O zaman daha çox idi, amma o zaman müəyyən hərəkətlər bir vaxtı buraxıldılar, böyük hissə. Və sonra bir vaxtı bax mən deyərdim ki, 2004-2006 arası biraz yəni kifayət qədər Avropa xüsusən yəni böyük münasibətlər doğrudan da intensiv. Bizdə ora siyasi məhbusların yeri müqəddəsdir. Ora heç bir zaman boş qalmır. Bəli. Ha, yəni onu demək istəyirəm. Bax, ölkənin deyirsiz 2004-ə, 2005-ə, 2006-ya qədər İlham Əliyevlə söhbət eləmə imkanlarımız olub. İlham Əliyevin də çox belə əslində şəxsi münasibətlərdən çox normal ünsiyyətçil deyilənlərə ciddi qulaq astığı, ciddi deyək, nəticələr çıxardığı haqqında deyirlər, görüşənlər deyirlər. Sizdə hansı rəy var? Yəni, doğrudan mı prezident pisdir, ətrafı yaxşı, prezident yaxşı, ətrafı pisdir, yoxsa bu məsələlərə onun özünün reaksiyası necə olurdu? Doğrudan əsr qaynar qazandı. Əslində, tutaq ki, bir müddət bu mənə belə daha çox gəlirdi. Yəni, biz tutaq ki, bu vaxtlar, mən deyəndə ki, bax, bu belədir, tutaq ki, biz bu biabırçılıqdır, bu sahədə biz nəsə dəyişməliyik, tutaq ki, bizdə Avropa Parlamentində, tutaq ki, bura gəlirdilər deputatlar, yəni tamamilə savadsız-savadsız şeylər deyirdi, bizdə gərginliklər yaranırdı. Tutaq ki, 2-3 dəfə elə olmuşdu ki, ümumiyyətlə, mənə təlimatlar gəlirdi ki, ümumiyyətlə, tutaq ki, şərq tərəfdaşlığı. Ümumiyyətlə, Azərbaycan lazımdır, bizə lazımdır. Avronest. Avronestdən qalır. Yəni, bu əməkdaşlıq və tərəfdaşlıq sarışı icanından sonra, yəni, bu mərhələlər də bizə lazımdır. Ümumiyyətlə, bizə lazımdır. Deyilmə, bu olmaz axı. Biz, yəni, Gürcüstan, bax, o mərhələyə çatmışdı ki, komissar bildirmişdi ki, biz Gürcüstanla, Ermənistanla başlayırıq, Azərbaycanla yəni Moldova ilə, Ukrayna ilə başlayıb, Azərbaycanla daha gec mərhələdə mən təcili olaraq artıq müdaxilə elədim, məcbur oldum rəhbərliyə zəngiləyəm, prezident və o vaxtı çox, yəni hamı təcrübləndi ki, bu məsələ tutaq ki, qaydasına gəldi və doğrudan da biz... Yəni, bu sizin prezidentlə müzakirələrinizin nəticəsində qaydasında. Yəni, mən telefon məcbur oldum, telefon açdım və dedim ki, bax, biz bunu indi imzalamasaq, ümumiyyətlə biz, deməli, o deyə qatar getdi, biz qaldıq. Yəni, o vaxtı mən zəng elədim və doğrudan da ondan sonra təlimat getdi Xarici İşlər Nazirliyinə də və biz bu sarışı imzaladıq. Yəni, belə məqamlar var idi və mən özümü
bir növ yani bax, bu Avropa ilə Azərbaycan münasibətlərinin qorumaq sahəsində öz missiyanı bunda qoydu. Və doğrudan da dəfələrlə cəhdlər olmuşdu ki, ümumiyyətlə Avropadan bizi münasibətləri azaltmaq və yavaş-yavaş çıxmaq. Avropa Şurası ilə də belə mövqe var. Ümumiyyətlə nəyimizə lazımdır Avropa Şurası? Biz bilirsiniz o varlı vaxtlarımızda. Gerçekten mi yuxarıda belə fikirləşirlər ki, nəyimizə lazımdır? Hə, yəni, bilirsiniz, bir vaxt var idi ki, lap belə bizim o varlı dövrümüzdə 2009, 8, 9, 10 yani Azərbaycan inkişaf edir, bilmirəm. Pulun gələn vaxtları. Pulun gələn vaxtları. O vaxtı doğrudan da çox ciddi şəkildə bu məsələ düşürür, nəyimizə lazım deyik. Gedirik deyin ki, özü və orada da və bizdə vaxt var idi ki, deyirdik, yox, biz Avropa İttifaqı vacibdir, Avropa Şurası. Sonra 7, 8, 9, 10-cu illərdə ümumiyyətlə belə bir rəy var idi ki, nəyimizə lazımdır, onsuz da biz inkişaf pulumuz var. Heç bizə heç nə lazımdır. Biz, və açıq olaraq belə də deyilirdi. Tokyo bizə heç nə lazımdır. Bizə yəni istəyirsən neftimi al gün, qazımı al gün, amma ayrı məsələlərlə biz şeydir. Lazım deyil bizə. Ülfət Əliyev soruşur. Qiyamını stəkanda fırtına hesab edir, yoxsa dənizdə? Niyə siyasi fiqura çevrilə bilmədi? İdeyası yanlış idi, yoxsa strategiyası? Bilirsiniz, mən hesab edirəm ki, yəni burada müxtəlif fikirlər ola bilər və mən özümü yəni 20 ildən çoxdur yəni bu diplomatiyası eləmişəm və hesab edirəm ki, hər bir diplomat eyni zamanda siyasət. Yəni hər bir siyasətçi diplomat ola bilməz, amma hər bir diplomat əslində potensial olaraq siyasətçidir və bu günləri biz yəni bütün fəaliyyətim daha çox yəni bu siyasi müstəvidədir. Bizim ant hərəkatımız yaranıbdır. Yəni çox məşhur cəmiyyətimizdə tanınan insanlar bir yerə yığışmışıq və böyük işlər hələ mənə gəlir ki, fırtınalar çox olacaq. Qoy tələsməsinlər. Yəni dənizdə olacaq, okeanda olacaq, eləmi? Elə Xəzər dəniz tərəflərinə yaxın olacaq. Burada da deməli bu Seyran Rəfiyev, Vasif Əlibəyli, Rüfət Əliyevin arasında belə bir polemika gedib, çünki Seyran Vəliyev bildirib ki, Arif müəllim haqqında kifayət qədər informasiya sahib deyilsiniz. Nəzərə çatdırım ki, Arif müəllim çox böyük intellektuala malik olub, vətənpərvər diplomat üzv olduğum ant hərəkatının həm sədridir, Seyran Vəfiyev deyil. Vasif Əlibəyli təbii ki, Rüfəti müdafiə edib ki, Rüfət nə dedi ki, deyək ki, Arif müəllim haqqında mən də ünvanlayıram. Ağ qərənfillər nə tez oldu, səbəbi nədir? Yəni, belə bir polemikalar var. Rüfət Əliyev sonra yenə deyib ki, sizi tənqid eləmək istəmir, amma sadəcə suallarını soruşur. Və burada ant da keçir. İndi də dediniz, orada gəldiniz. Mən də onu deyəcəkdim, soruşacaqdım. Ant hərəkatının həmsədirlərindən biri də Qənimət Zahiddir. Bəli. Da sizlə Qənimət Zahidin niyə Qənimət Zahid? Avropada çox deyək ki, mühazirlər var, çox təşkilatlar var. Niyə and? Bilirsiniz, elə bax bu çox sağ olun bu suala görə. Əslində bu Binəqədi yanğından sonra bu yəni bilmirəm, yəni izləyirdim, yəni gündə bir dənə məqalə çıxırdı, bilmirəm, Arif Məmmədov belədir, yəni bilmirəm. Yəni babamdan tutmuş nənəmə kimi bütün tarix qohum əqrəbəni qalmamışdı. Yəni bütün günü yəni təyinətə o vaxtı real olaraq mənə dəstək gəldi. İlk yəni dəstək Azadlıq qəzetindən. Milli Şuranın, ümumiyyətlə Milli Şuradan. Yəni, deməli, bu Binəqədi yanğını tapıb da qənimət əslində. Yəni ki, yalnız yorunu, mən ilk gündən yəni Azərbaycan daxilində bir çox yəni, siyasi qüvvələr var, partiyalar var, təşkilatlar var. Yəni birinci bəyanat Milli Şura oldu Xalq Cəbhəsindən. Sizi Cəmil bəydə. Tək qoymadılar. Bəlkə, Cəmil bəy tərəfindən, Əli Kərimli tərəfindən, Vidacı bəydə. Yəni, o da laf dedi ki, Gəncədə qapı qonşusu olmuşuq, Qaracamalına bilirik bu belə nəsildən. Yəni, real olaraq birinci ilk dəstək gəldi və bu haqqında yazan bu çirkin məqalələrə ilk təhqiq və ilk mənim müdafiə gəldi bax, bu insanlardan və onları minnətdarım bilirəm və əlbəttə ki, ünsiyyətdə idi və düşünürdük ki, nəsə eləmək lazımdır və burada
qərbdə yaşayan intellektual potensialı bir yerə gətirmək, yaxın gətirmək və burada işlər eləmək. O bizdə böyük yəni görsəniz yəni bəziləri şəkil göstərir. Bizim görüşdə bu qədər adam, o sizdə bu qədər adam. Biz saya fikir vermirik. Siz yəni müsavatın son toplantısı. Yox, onu demirəm. Yox, yəni müsavatda da böyük. Nota ki müsavatda elə insanlar var ki, mən böyük hörm, yəni Tofiq bəy elə özü də bizim toplantıya qoyub. Yəni bu yəni yeri gəlmişdə Tofiq bəy bu aldın üzüdür. Biz yox, o əslində bu təsisçi iclasında iştirak eləmişdi və dəstək vermişdi və hesab edirəm ki mən sizin belə şəkildə o da var idi. Bəli, bəli. O da yəni o deməli Cəmil bəy də deməli Tofiq bəy də təsisçi iclasında qonaq kimi iştirak eləmişlər və əlbəttə ki mən hesab edirəm ki onlarla yəni onlar da bir antçıdılar. Mən bir mənalı belə düşünürəm. Eləyib Tofiq bəy də müsavatdan çıxartmayaq. Hər qanar qazan müsavatdan bir neçə nəfər var. Əslində müsavatda bilirsiniz mən Tofiq bəy ilə bununla bağlı çox söhbət eləmişik. Müsavatda həddən artıq yəni Tofiq bəy kimi dəyərli insanlar var. Yəni doğrudan da vətənpərvər. O müsavat bir ideyadır. Yəni bir əslində bizim hər birimiz müsavatçı. Əlbəttə, əlbəttə. Yəni müsavat özü elə Milli Şuranın üzvü olubdur və mən hesab edirəm ki, gələcəkdə mən bir çox müsavatçılarla yazışıram, yəni bir-birimizi dəstəkləyirik. Əslində müsavatın referendumla bağlı bəyanatını əslində and yaydı. Yəni beynəlxalq təşkilatları və mən hesab edirəm ki, əslində mən deyəndə Milli Şura, mən düşünürəm ki Milli Şura yenidən o 2013-cü ilin Milli Şurası daha düzgün olardı. Əlbəttə ki müsavatın daxil olduğu Milli Şura. Mən elə bilirəm ki bilirsiniz əlbəttə ki narazılıqlar da var, kimsə kimdənsə kiməsə inamsızlıq var. Mənə də görürsünüz bu günləri biri belə yazır, biri belə yazır. Biri deyir ki, bax bu işləyib deyə. Mən deyirəm vallahi bu gülməlidir. Bu suallar tutaq gülməlidir ki, bu işləyib. Azərbaycanın tarixində biz demokratik, yəni bu Azərbaycan Demokratik Respublikası 18-ci ildə və tutaq ki 91-90, o da hamısını bir yerdə saysaq 3 ildir də eləyir. Çünki 3 il eləmir. Bu 3 ildə, 3 ildən yəni digər tariximiz ya SSR-in tərkibində olmuşuq, o komünist diktatorası olubdu, komünist rejim vaxtları olubdu, ya da ki postkomünist o da yəni ki yəni son yüzyılın 5 ildir müstəqil, belə çıxırdı. Yəni yox, mən heç müstəqilini demirəm. Yəni bizdə yüzlərlə, yəni bizim diplomatlarımız da var. Yəni deyək, hamı gərək qalaqda oturaydı ki mən rejimlə deyiləm. Bu rejim məsələsi də yəni diplomat da elə bir həkim. Həkimdir, diplomatdır. Ya diplomat nə hakimdir, nə polisdir. Andın hədəfi nədir? Qısaca nə edəcəksiniz? Andın hədəfi Azərbaycan həqiqətlərini Avropaya çatdırmaq. Bu birinci hədəfdir. Yəni biz bunu əslində elə bir təsisçi iclasından sonra biz bunu nümayiş elədik ki, biz bunu bacarırıq. Azərbaycan vətəndaşlarını dəstəkləmək, burada yaşayan həmvətənlərimizi və andın mən həmişə demişəm ki, andın o deyirlər tacının üstündə böyük bir brilliantı bu Turan televiziyasıdır. Bunun əlbəttə ki əsas bunun əziyyəti, bunun işi Qənimət bəyin üzərinə düşür, amma ki eyni zamanda biz də şadıq ki bu and da bu Turan televiziyasına bir balaca yəni aidiyyəti var. Biz yəni elə Qənimət bəylə birlikdə həm sədrimiz olmağımız elə bunu da göstərir ki biz bu Turan yəni yeganə deməli PEK vasitəsilə Azərbaycan da bütün ölkəyə yayılan yeganə televiziyadır ki, bu Turan televiziyasıdır və mən də çox sevinirəm ki, yəni andda bu deməli Turan TV-nin bir necə deyirlər ki, birgə fəaliyyət göstərir. Zakir İsmail soruşur. Arif bəy, sizin qiyamınızı başqa diplomatlar niyə dəstəkləmədilər? Bildiyimə görə xarici diplomatların bir çoxu müstəqil düşüncəli və hadisələrə qiymət verməyi bacaran insanlardır. Bir də nəyə görə sizin ətrafınızda toparlanmayanların ətrafında sıradan biri kimi dayanırsınız? Yəni, yəqin andı nəzərdə tutur. Kimlərin isə orbitində peyk olmağınızın fərqindəsiniz? Bilirsiniz, birincisi diplomatlar da, yəni adi vətəndaşlar, insandır. Yəni, bu yəni, yenə deyirəm, yəni, xarici işlər sistemində kimsə dostu, tanışı varsa, hamı mənim barədə kifayət qədər məlumat əldə etmiyorlar və əlbəttə ki,
bir çox insana, elə bu günləri də məndə deyirlər ki, yəni bax bu əslində mən nə dedim? Mən baş sağlığını bildirdim Binəqədi yanğını ilə bağlı. Və dedim ki, bu biabırçılıqdır da. Burada mən hansısa bir belə bir qeyri-adi bir şey deməmişdim ki. Yəni bu normal bir insani reaksiyadır. Çünki mənim uşaqların məktəbində buna deyəndə ki, biz Facebook'da bir yazıya görə bu qədər fırtına yarandı və bir çox diplomatlar doğrudan da mən demişdim, çox savadlı, çox, amma əlbəttə ki, bunlar öz ailələrini düşünürlər, öz tutaq ki, yaxınlarını düşünürlər və görəndə ki, mənə qarşı bu qədər təzyiq, bu qədər tutaq ki, çirkin deməli yazılar, bu qədər iki günə mənə cinayət işi başladılar, göndərdilər, bilmirəm, yoxlama, bilmirəm, nə. O qədər şey oldu ki, yəni bu əslində hakimiyyət yeganə şeyin nəyi çox gözəl bacarır, bax, belə-belə şeylər yaratmaq, yəni ki, qorxu yaratmaq, insanı xof yaratmaq. Əslində bu xof da, geçsiz bu xof gedəcək, aradan qalxacaqdır və bu xof aradan qalxandan sonra real proseslər onda o vaxtı başlayacaq. Ağa Abdullahoğlu soruşur. Mövcud 3 sual var. Mövcud iqtidardan xalqı xilas etmək üçün nə zamansa sabiqlərin birliyini mümkün hesab edirsiniz mi? Hansı müxalif qüvvə ilə siyasi blokda görürsünüz özünüzü? 3 Arif Məmmədov, Rəsul Quliyev və Əli İnsanov siyasi birliyi mümkündür mü? Və ümumiyyətlə Əli İnsanov və Rəsul Quliyev ilə bağlı düşüncələr nədən ibarətdir? Yəni ki, mən hesab edirəm ki, cəmiyyətdə bütün müxalif, sağlam insanlar birləşməlidir. Yəni, bu mənim ilk gündən mənim mövqəm belə oldu. Mən hesab edirəm ki, yəni, xalq tərəfindən tanılan, hörməti olan siyasi qüvvələr birləşərək nəsə daha ciddi nəticələr əldə edilir. Bir, hansı müxalifət qüvvə ilə siyasi blok. Mən bilirsiniz, mən çalışıram. Siz artıq Milli Şura ilə siyasi blokda hesab eləmək olar mı? Yəqin ki, bəli. Yəni, mən bilirsiniz, mən bu o vaxtı təzə-təzə ilk növbədə dəstək, yəni deməli, Milli Şuradan başqa rus dilli əhalidən çox böyük dəstək gəldi. Yəni, bu Bakılılardan, yəni belə rus dilində çox yazırdılar ki, Arif Məlim, Vaspadiyajın, belə-belə şeylər çox oldu və mən o vaxtı belə düşündüm neyniyəm də, yəni bir siyasətə başlamaq üçün nəsə, yəni bir sən hansısa bir qüvvə ilə olmalısın, ya da burada xaricdə məhdud şərait var, yəni burada Azərbaycan diasporası, orada da yəni protestləri yəqin ki, bilirsiniz və mən düşünürdüm və əlbəttə ki, mənə ən çox dəstək verən, mənə mənəvi dəstək verən Milli Şura olmuşdu və mən özümü daha çox, yəni bir, mən demək olar ki, yəni mən rəsmi olaraq müraciət eləməmişəm, ancaq bəlkə birinci dəfədir mən bunu deyirəm, yəqin ki, mən özümü daha çox Milli Şuranın mövqeyinə yaxın görürəm. O ki, qaldı... Yəni, bu da qaynar qazanı bir ilk olsun. Yəni, siz artıq buradan Milli Şuranın üzv olmağa haqqınızı veririz. Ərizlərinizi mən apara bilərəm Bakıya gedəndə. Mən, yəni, Cəmil bəy kimi insanı mən deyirəm, yəni, həyatımda çox ziyalı görmüşəm. Həm xarici vətəndaşları, bu komissiyalardan tutmuş da Avropa... Yəni, mən Cəmil bəy kimi belə möhtəşəm bir insan həyatımda bəlkə ilk dəfə görürəm. Yəni, siyasi bir xadim kimi, bir alim kimi, bir ziyalı kimi. Mən doğrudan da bu adama və bu Milli Şurada olan mən digər insanlar, yəni deyəm gənə Əli bəydi, Qənimət bəydi və Vidacı bəydi, Gültəkin xanımdır. Yəni bu hamısı mənə o qədər ilk gündən bir doğma bir münasibət göstərdilər ki, bu günləri əlbəttə ki, yəni o kim ki sənə bu qədər və mən mənim heç bir dedi mənəvi bir borcumdur ki, yəni daha çox, yəni əlbəttə ki, mən özümü Milli Şuraya daha yaxın, həmi dünya görüşümdən, həmi mövqələrimlə bağlı daha çox Milli Şurada görürüm. Rəsul Quliyevlə Əli İnsanov məsələsi. Yəni bu hər ikisi yəni ki, təcrübəli siyasətçilərdir. Vaxtı ilə yəni hökumətdə olublar. Yəni bilirəm ki, hər ikisi yəni adları tanınan şəxslərdir. Əli İnsanovla ünsiyyətim olmayıbdı. Rəsul bəylə yəni onunla da faktiki olaraq bir-iki dəfə Facebookda yazışmalı, amma ki, belə bir
ünsiyyətim olmayıbdır. Həyatımda ünsiyyətim olmayıbdır. Amma ki, hər ikisində böyük hörmətim var. Və hesab eləyəm ki, onların da təcrübəsi gələcək Azərbaycanda, Azərbaycan yani demokratik gələcəyində onların da yeri olmalıdır və onların təcrübəsi, onların bilikləri çox önəmli olacaqdır. Türkiyə ilə Azərtürk bir fikir bildirib, belə deyək. Yaxınlarda Arif bəy ilə görüşümüz oldu. Həqiqətən dəyərli bəydir. Sualım isə belədir Arif bəyə. Sizcə Avropanın Azərbaycanda baş verən hadisələrə münasibəti nədən bu qədər loyaldır? Bilirsiniz, mən bununla bağlı çox söhbət eləmişəm. Tutaq ki, Avropalılara yani tutaq ki, Avropa Şurasını baxaq da. İlqar Məmmədovla bağlı məhkəmənin qərarı var. Yani məhkəmə həmi qərar verib, həmi də xüsusi bəyanat edib. Nazirlər Komitəsi dəfələrlə bununla bağlı öz deməli rəyini bildiribdir, öz qətnamələrini bildiribdir. Mən deyəndə ki, bax siz bax bu yaxınlarda elə Cəmil bəy burada olanda, Cəmil bəy də bu məsələni qoymuşdu Avropa Şurasının rəhbərliyi. Bax biz deyirik ki, bəs siz nəyə görə bunu daha deyib, biz daha məhkəmənin qərarı oldu. Nazirlər Komitəsi xüsusi yəni qərarlar verdi. Baş katib xüsusi prosedurlar başladı bununla bağlı. Yəni iki real olaraq bundan sonra bir dənə yol qalır ki, ölkəni təşkilatdan deməli çıxarmaq. Yəni sanksiya. Yəni sanksiya kimi ölkəni təşkilatdan təcrid etməkdir. Yəni qovmaq. Və bunlar deyirlər, bax tutaq ki bunu elədik. Yox ki Avropa Şurası qərar qəbul etdi ki Azərbaycan öhdəliklərini yerinə yetirmir və bu ölkəni bu ölkənin yeri yoxdur Avropa Şurasında. Nə olur? Tutaq ki bu günləri Avropa Şurasının ən önəmli tacı, o məhkəmədir, Avropa Məhkəməsi. Bu günləri Azərbaycan balaca bir kənddə də kiminsə həyətinin icra başçısı bir torpağını götürəndə deyir ki, mən Avropa Şurasına şikayət edəcəm. Bu günləri Azərbaycanın məhkəmə sisteminə heç kəs yoxdur. Amma deyim, uca kənddə də hamı bilir ki, bu Avropa Məhkəməsi var. Sabahları, bax, mən icra başına da deyir ki, bax, mən sabahları Avropa Məhkəməsində müraciət edəcəm, mən vətəndaşlıq imtina edib məktubu yazacam Avropa Şurasına. Və bəziləri deyir, bax, doğrudan bu putaq Avropa Məhkəməsini yazacaq. Və bunu da biz itirsək, bunlar da deyirlər ki, bax, neçə dənə siyasi məhbuslar onların kompensasiyaları verilibdir. Avropa Şurasının, yəni məhkəmənin qərarları əsasında hansısa məsələlər həll olunubdur. İndi bu da olmasa, bunlar deyirlər, bu da olmasa, bu sizin üçün yaxşı olarmı, pis olarmı? Və mən tutaq ki, deyə bilmirəm ki, hə, yox, bizi təşkilatdan çıxarsanız daha yaxşı olar. Ona görə bunlar da, bilirsiniz, öz cəmiyyətimiz, Azərbaycanda biz cəmiyyət kimi göstərə bilsək ki, biz öz haqlarımızı qoruya bilirik. Biz öz məsələlərimizi bir xalq kimi, öz demokratik dəyərlərimizi müdafiə edə bilirik, bilməyimizi biz göstərə bilsək, onda Avropanın da münasibəti dəyişər. Və bu istiqamətdə mənə elə gəlir ki, işlər etməliyik və mənə elə gəlir ki, bu yaxınlarda bu sahədə də dəyişiklər olacaqdır. Zülfüqar Qubat soruşur. Azərbaycan xalqının informasiya blokadasında saxladıqları üçün xalq elə bilir ki, bundan yaxşı yer yoxdur bəlkə də. Xalqa dünyada olanların yaşayış səviyyəsini izah edəcək layihələrə başlasanız, xalq görər ki, bunlar ən pislər. Yəni, reallıq isə tamam başqadır. Yəni, belə bir böyük layihələrimiz olacaqmı? Bilirsiniz, əslində biz bunu da düşünürük. Mən vaxtı ilə videolarda yaymışdım, elə adi yaşadığım küçədə tutaq ki. Və çox adam gələn görür ki, də, yəni burada nə qədər səliqəlik var, nə qədər qanun aliliyi var. Yəni siz elə bura gəlmişsiniz, görürsünüz nə qədər baxıram, izləyirəm sizin o şəkilləriniz, bu öz kommentariyalarınız. Yəni bunu normal adam bilirsiniz, o lap belə bilməyəm, kim buna inana bilər ki, Azərbaycanda ən yaxşısıdır. Yəni bunu bu günləri artıq müasir dövrdə
100 dənə imkanlar var ki, sən elə bir dənə balaca, amma kompüter olmalıdır ki, sən bir dənə baxasan, YouTube-a baxasan, tak ki, Almanya necədir? Əslində deyil, Sam hər şeyi bilir. Hə, yəni, əslində, bu bilirsiniz, indi küçədə sorğu edirlər, qorxur, deyir, hə, bizdə, bax, belədir, belədir. Amma normal insan Azərbaycanda, mən inanmıram ki, kimsə doğrudan inanır ki, Azərbaycanda, kimsə inanır ki, Almanya dağılır. Yəni bu gülməlidir də. Yəni bu artıq lağa çevrilir. Gəlib hətta kim şəkil çəkir lap Fransa deyir ki, Almanya dağılır. Yəni bu artıq bir gülüncə məsxərəyə qoyurlar hakimiyyəti. Astevanın yazdıqları, yəni ki, Avropa dağılır, qaçqınlar belə. Yəni bu yəni baxız göz, yəni bəs niyə qaçqın bura gəlib? Bu Avropa dini fərqli olan, mədəniyyəti fərqli olan, yəni hər şey fərqli olan, yəni vidi, geyimi fərqli olan ərəblərə, yəni müsəlmanlara Avropada hər ailəyə orta hesabla 1000-1200 avro pul verilir. Və bilirsiniz ki, Avropada qiymətlər Azərbaycandan bəlkə 2 dəfə ucuzdur. Bir çox sosial təminatlar, nəqliyyatlı, tip sistemidir. Mən özümlə baxsam görsəm ki, yəni bugün vaxtı ilə tutaq ki, mənim tip sığortama deməli Avropada statusu olmayan bir diplomat kimi tutaq ki, 3000-ə yaxın verilirdisə, bugünləri 120 avro verilir. Və onun da böyük əksəriyyəti əlbəttə ki, hökumət ödəyir. Yəni burada hökumət doğrudan da böyük ciddi sosial proqramlar var. Ona görə də bura gəlirlər. Hər uşaq əlavə hər uşağa görə pul da verirlər. Tutaq ki, Siriyadan bir ailə gəlir, 5 dənə uşaq olanda hər uşağa görə bir 200 avroya da yaxın pul verilir. 5 uşaq olanda ucu bir 1000 avro olur. 1000 avro da belə ailəyə verirlər. Onların dəftərdir, təhsilidir, nəqliyyatıdır. Hamısı pulsu olanda cəmaat düzəməli yaşayır. Hamı da gəlir bura. Hamı da ona görə gəlir. Yəni kimsə... Elgin Cəbrayılov soruşur. Vaxt məhdudiyyəti imkan verərsə, xahiş edirəm, iki sualımı çatdırın. Bir, Azərbaycanın Brüsseldə Avropa İttifaqı yanında nümayəndəliyinin rəhbəri çalışdığı dövr əslində iki periodik dövrə bölünür. Heydər Əliyevin 2000-2003-cü il, İlham Əliyevin 2003-2006-cı il dövründə. Bu dövrlərdə fərq var mıydı ki, xarici siyasətdə qismən də olsa, yəni ikisində fərq var imi? Və bu dövrlərdən hansında dövlət qisməndə olsa, qeyri-hakim partiyaların, yəni ki, müxalifət partiyalarını yəqin nəzərdə tutur, xarici siyasətdə verdiyi təklif və rəyləri müzakirəyə çıxarırdı və qeyri-hakim partiyaların köməyinə önəm verilirdi. İkinci sualım, bugünkü durumda Azərbaycana Ukrayna kimi dəstək verilməməsinin səbəbi Avropada rüşvətin olmasıdır, yoxsa dövlətlərin şəxsi maraqları? Deməli, İlham Əliyev ilə Heydər Əliyev dövrünün fərqini soruşurlar və buna yapdan kənar, yəni digər partiyaların hansısa bir deyək ki, təklifləri buralarda qəbul olunubmu, ciddiyə alınıbmu? Bilirsiniz, ümumiyyətlə beynəlxalq qurumlar əlbəttə ki, çalışırlar, yəni hakimiyyətlə işləyirlər. Yəni, bu real olaraq danışıqlar da hakimiyyətdən gedir, hansısa təkliflər də hakimiyyətdən müzakirə olunur. Müxalifət yalnız gələndə Azərbaycana bunlar məcburdurlar, müxalifətlə də görüşürlər müxalif partiyalarını. Amma ki, gərək həqiqəti deyək, beynəlxalq qurumlar birbaşa daha çox hökumətlə işləyirlər və bu məsələdə yalnız insan hüquqları məsələsinə toxunalaraq əlbəttə ki, yəni, bilirəm ki, əvvəllər praktikalar var idi ki, yəni Avropa Parlamentində bizim deməli, siyasi partiyaların rəhbərləri də çıxış eləyirdi. Mən biləyəm, Əli bəy gəlmişdi, Əli Kərimli, o mənim dövrümdə gəlmişdi, Avropa Parlamentində çıxış etmişdi və çox diqqətlə qəbul olmuşdum. Ondan sonra onun pasport əlindən almışdı və bir də çıxa bilməmişdi xaricə. Amma demək istərdim ki, ümumiyyətlə, bu 2000-2006-cı illər Azərbaycan-Avropa İttifaqı ilə münasibətlərin ən yüksək, ən belə intensiv inkişaf edən dövrü idi. 2006-cı illərdə. 2000-2006-cı illərdə. Yəni, mən 2000-2003-də də yəni, həddən artıq çox, o vaxtı bizdən çox şey Avropa İttifaqına. 1 milyon tutaq ki, Avropa İttifaqı bizə pul keçirməli idi. Tutaq ki, xüsusi yardım proqramı çəkdi. O vaxtı büdcə üçün bu böyük pul idi.
həddən artıq böyük pul idi. Mənə zəng eləyirdilər ki, bu 1 milyon keçməsə bizim büdcəmiz mənfi rəqəmlərlə, biz onun təcili olmalıydı ki, bizdə büdcəni normallaşdırır. 1 milyon böyük o vaxtı var idi. Sonra əlbəttə ki, varlaşdıqca yavaş-yavaş başladıq uzaqlaşmaya, saymağa başladıq. Demək, burada Arifin, bir maraqlı Ağ Qərənfil inqilabı haqqında bir, böyük bir diskussiya gedib. Tural Həsənzadə, Məmmədov Yunis, siz də müdaxilə edibsiniz ki, yap da belə düşünür. Çünki çox sərt ifadələrlə qiymətləndiriblər, satqınlıq kimi, vətənə xəyanət kimi. Bu polemikada Elnur Sadov da qoşulub. Nədir məsələ? Məmmədov Yunus deyir ki, biz zindanları seçəndə, biz bu rejimlə savaşanda sizlər diplomatik keyifdə olubsunuz. Vətəni xidmət adı altında vətəndən qaçan və ya yayılan fərarilər. Sizin timsalınızda, sizin yerinizdə olsaydım vətənə qayıdardım, yap rejiminə qarşı savaşanlara qatılardım, onda hər kəsin gözündə qəhrəman olardınız. İndi isə hər şey gecdir. Təbii ki, burada Elnur da müdaxilə edib, Sadov ki, bu qeyri-etik ifadələr səsləndirməsin və ya Azərbaycan xalqı hardadır? Savaşıb orada qalanlardır və təbii ki, Elnur Sadov deyir ki, xalq bizim xalq həm də buradadır, Avropadadır. Buna necə münasibətimiz necə? Siz əslində orada deyibsiniz ki, yap da belə düşünür, amma hər halda... Yox, bilirsiniz, mən deyim. Yəni, real olaraq, deməli, bunu mən sözüncə bu sualları daha çox troll kimi qəbul edirəm. Bu əlbəttə ki çalışırlar ki və həm də bu bizə hərəkətimizi sataşmaq kimidir və yəni tutaq ki mən Azərbaycana gəlsəydim. Həm də sizi təxribata çəkirlər. Hə, əlbəttə ki bilirəm. Yəni mən də ona görə təxribata getməmək üçün daha təmkinli cavab verəcəyim. Yəni insanın harda bu demokratik deməli demokratik inkişafa, demokratik bu yola daha çox tövsiyəsi ola bilər. Orada da insan. Yəni, bu günləri mən tutaq ki, Azərbaycan deyir ki, Azərbaycan. Azərbaycana gəlsəm heç Azərbaycan gəlməsəm, yaxın gəlsəm mən tutaq ki, bilirəm ki, tutaq ki, mən Arif Məmmədovu tutdular, siyasi məhbus oldum. Yəni buna kimə xeyir olacaq? Amma burada biz bu günləri hərəkət yaradaraq. Mənim təcrübəmi, yəni mən real olaraq Azərbaycanda barmaqla saymaq olar diplomatlar ki, bu qədər qərbdə çalışıblar, qərb institutlarla əməkdaşlıq eləyiblər. Yəni, burada mən xeyri ola bilərəm. Əlbəttə ki, bu günləri mən bu fürsətdən istifadə etməliyəm. Və sabahları, əlbəttə ki, yalnız mənim deyil, bütün burada çoxları düşünür ki, bizdə xaricdə siyasi deməli, sığınacaq almaq, burada bir immiqrasiyada yaşamaq böyük bir, burada biz kef eləyirik. Tamamilə belə deyil. Yəni, biz də normal bir çalışıq, bir tər ailəmizi dolandıraq və eyni zamanda nəsə eləmək. Və bu, mən əmin edirəm ki, sizi, əvəz bəy, hər bir Azərbaycanlı ən böyük arzusu odur ki, yenə də vətənə qayıtmaq. Heç mən sözümdür, burada işləyəndə heç bunu heç o qədər anlamırdım. Amma bu günləri mənim ən böyük arzu, mənə desələr ki, ayrım, ən böyük arzu nədir? Vətənə qayıtmaq. Amma ki, bunun üçün biz burada əlimizdən gələn etməliyik ki, bu mümkün olsun. Ölkə demokratik olsun. Biz ora qaydanda ölkəmiz üçün daha da faydalı işlər etmək və nəsə əldə etmək. Yəni, bunu, yəni, bu daha çox mən ya insanlar başa düşdüm. Yəni, Şəhriyar Səmədov soruşur. Bəli. Deyir, 2015-ci ildə bayaq da bir neçə yerdə keçib bu Ağ Qərənfil məsələsi. Arif bəy ölkədə yaşayan vətəndaşları Ağ Marş yürüyüşü keçirməyə səslədi. Aksiyaya ictimai diqqət olmadı və Arif bəy Facebookda status yazaraq xalqı ölkədə baş verənlərə səbirli, məsuliyyətsiz yanaşmaqda şikayətləndi. Mən də şərh yazaraq bildirdim ki, necə siz 20 ildən çoxdur səbirli olubsunuz, eləcə də indi xalq səbirlidir və vətəndaşları qınamaq lazım deyil. Arif bəy məni blokatdı. Doğrusu, əks fikrə bu qədər dözümsüz olduğunu düşünməzdim. Gəlmiş ki, bir neçə nəfərdir yazır ki, Arif bəy bizi blokatıb. Tənqidi sözə bu qədər mi dözümsüzdür? Çünki yazdığımda nə təhqir vardı, nə şər, nə də böhtan. Hər halda Arif bəy uzun illər bu iqtidarın mövqeyini beynəlxalq tribunalardan müdafiə etdiyini inkar etməz. Siz tənqid edənləri belə blokda tez-tez blokluyursunuz. Bilirsiniz, Əvəz bəy, yəni
Facebook'da 5000'e yakın dost vardı. Her zaman temizliyorum. Yani temizliyorum ve bazıları açıyorsan görürsen ki artık yoxdur da, yani Facebook sayfasını bağlayıbdır ya nəsə. Ve ya 5000 olur ya sonra görürüm ki, yani özüm də təmizləyəm, kimsə özü tutaq ki dostluqdan çıxır. Ve bu 5000 insan arasında mən real olarak bir 50'sini tanıyıram da, düzdür mü? Olsun 100 nəfəri. Ta ki 100 nəfəri də bilirəm ki kiminsə dostudur. Olsun 200 nəfər. Bu 4000 deməli 980 nəfəri tanımıram. Yani indi kimsə dostluq göndəribdi mənə şey. Yani bu dostluq göndərir. Mən özüm tutaq ki tək-tək insanlara dostluq göndərmişəm ki artıq tanıdığım insanlar tutaq ki hörmət etdiyim. Yani sən mənə dostluq göndərirsənsə, deməli sən məndən dostluq eləmək istəyirsən də. Mənim tutaq ki fikirlərimlə dəstək vermək ya tutaq ki fikirlər mənlə müqayisə. Yoxsa yalanda yanı belə belə tamamilə mən hiss eləyirəm ki burada troll elementi var. Ya tutaq ki mənə bir hansısa belə bir diskussiyası. Mən özümü deyəm bunu istəmirsən. Yəni sən mənlə razı deyilsin. Sən bir dənə Facebook dostum yazmışdı ki, mən Facebook səhifəmi bir öz şəxsi evim kimi qəbul edirəm. Sən gəlirsən, buyur gəlginə, çay içkinə, söhbət eləyək. Amma sən gəlmirsənsə mənə təhqir eləmək, mən səni də tanımıram. Nə görmüşəm səni, nə mənim ünsiyyətim olub səndən. Sən mənə tənqidi yazırsansa get ki yani böyle zaman zaman temizleme aparırsın. Ben aparırım. Bu ağ qərənfil meselesi. Bu bilirsiniz bu bir o idealist bir polemikada oldu. Bizde bu ağ blok var idi. Ya, o tamamen hiçbir aidiyyeti yok. Yani onlar da dediler yani sizden polemika için dediler ki yoksa ne için dediler ki bizden götürüp ağ. O demiş ağ sözü. Yani ağ bilirsin biz divarda burada divarda ağ rəngi. İndi kimse demek ki Arif Məmmədov ağ rəngini demeli şey. Yani bu tamamıyla yani bilirsiniz bir təzə-təzə bu idealist bir dövr idi də, belə təzə-təzə mənə tənqidi dəstək oldu cəmiyyətdə və mən düşünürdüm bir platforma kimi ağ qərənfillər əslində siz gördünüz ki mən təhsil sahəsində digər sahələrdə islahatlar proqramları təqdim etdim və bu mənim dünya yəni sizin siyasi Azərbaycan görüşü kimi hə. Və bu günləri də tutaq ki mən ant hərəkatında olmağım o demək deyil ki mən tutaq ki bu ağ qərənfillər bilirsiniz bu inqilablar da yani Ukraynada, Gürcüstanda biraz da dövrün abhavası var idi. Bəli, bəli. Bilirsiniz o yani Gürcüstanda qırmızı deməli qırmızı güllər oldu, qızıl güllər oldu. Yani bir belə idealist bir narıncı. Bəli. Və əslində qərənfil bizdə bilirsiniz bunu nəyə görə? Bizə qərənfil ümumiyyətlə kədərlə də qırmızı qərənfillər bizim bu yanvar hadisələrindən sonra bir də biz o vaxtı qırmızı qərənfil bir müqavimət simvolu oldu. Həm müqavimət, həm və ağ elə bil ki, yəni bu deməli qara gündən bu kədərdən bir demokratik gələcəyə bir. Hə, burada Anar Məlikov da yazıb. Hə, bəli. O qədər var, suallar var ki, ağ qərənfil məsələsi nə yerdə qaldı? Arif müəllim sizə tənqidi şərh yazanda hamını blok edirsiniz. Məndən də xahiş edirlər ki, bu sualları sizin ünvanınıza çatdırın. Yəni o blok məsələsi aydın oldu. Bəlkə mənə çox adam bunu deyib. Bəlkə də səhv düşünürəm. İndən sonra daha fərqli amma ki amma siz siyasi iddia ilə çıxış edirsiniz. Hər cür fikirlərə gərək dözümlü olasınız məncə. Razıyam. Bəlkə bir zaman əf çıxarasınız. Bunların hamısını qaytarasınız. Razıyam ki belə eləmək daha düzgün olar. Ola bilsin kimsə bax, bu yaxınlarda bir neçə dost yazıb ki, məsələn, mən dostluqdan çıxarmışsınız. Çıxarmamışam. Yəqin bilmirəm, bəlkə kimsə mənim yerimə girir. Ola bilər kimsə Facebookda bəzən belə şeylər olur. Tez-tez mənə neçə dəfə ən yaxındır, yəni ən böyük hörmət eləyən insanlar deyir, Arif müəllim, biz təəccübləndik. Belə mən gərək yenidən baxım. Yenidən göndərsələr, mən olsun, buradan da belə elan edək ki, yəni əf çıxdı, belə deyək, əf çıxdı. Arif müəllimə təzədən həmin adamlar dostluq göndərsələr qəbul olunacaq. Nə yaxşı müsahibə oldu. Çox yeniliklər oldu müsahibədə. Deməli, müxalifətlə bağlı maraqlı fikirlər var. Vüqar Aslan yazıb ki, Frankfurtda, Avropada yaşayan Azərbaycanların ikinci konferansında Əlövsət Əliyev qeyd etdi ki, Arif bəyə təklif göndərdik, gəlmədi. Səbəb kimi Arif bəy toplantıda toplu insanlar olan yerdə iştirak etməsi qadağan olunub.
və həyatınız üçün təhlükənin olduğunu qeyd etmişsiniz. Ümumiyyətlə, bu haqda nə deyə bilərsiniz? Doğrudan da belə dəvət olmuşdu və sözün düzü, mən çalışıram, yəni etibar etdiyim insanlarla görüşmək. Bunu elə təzə sizə bu olanda Belçika deməli hökuməti mənə mühafizə də vermişdi. Elə mən mən Ciddadaydım. Əslində səhv dəvətdə qaydanda mən artıq mənə bildirdilər ki, sizə mühafizə də var və evimin qarşısında yəni həyatınıza ciddi təhlükə mi var? Bu düşün, yəni bilmirəm. Mənə əslində dedilər ki, ehtiyatlı olmaq daha məsləhətdir. Siz bunu Belçika hökuməti dedi. Bəli. Deməli, nəsə var da. Hə, ona görə yəni ki, mən bilmədiyim yerlərə məsləhətdir. Yəni mən tanıdığım insanlarla, yəni əlbəttə ki, böyük məmnuniyyətlə, amma tanımadığım yerlərə mən öncədən məsləhətdir. Tox mənə tez-tez zənglər olur ki, Arif müəllim, burdayıq bir görüşək. Mən öncədən deməli müraciət edirəm ki, bax belə adamdır. Sonra tutaq ki, deyəndə ki, lazım deyil, deyəm lazım deyil. Bizlə müsahibə haqqında da elə fikirlər oldu. Yox, yəni burada mən elə bir doğma evdəyəm, yəni Strasburgda dostlar yanındayım, ona görə belə bir şeylər yoxdur. Müxalifət haqqında suallar var. Bəli. Zakir Cavanşirli soruşur. Arif bəy Müsavat Partiyasının üzvü olduğu həqiqətdir mi? Yəni, məncə buna cavab verildi, amma yenə cavab verə bilərsiniz. Ehtiram Əskərli, səfirin bu dəyişməsində AXI CP-nin rolu var mı? Rolu və yeri var mı? Real hərəkat haqqında nə düşünür? Anar soruşur, Anar Həsənov. Və Azərbaycanın yaxın gələcəyini bir-ikildə necə görür? Müsavatın üzvü deyilsiniz, yoxsa... Yox, müsavatın üzvü deyiləm, amma ki, bir çox müsavatçılara həddən artıq böyük hörmətdir. Öyle Tofiq Yaqublu, yəni mənim üçün bir ideal bir, yəni bir nümunədir. Bir həm hərbiçi kimi, həm insan kimi, onun bura gələndə də həm daha yaxın... Həm də Gürcistanlı kimi. O da bir balaca var. Yəni, çox gözəl bir insan kimi və onu tanımağım doğrudan da mənə bir... Və o inanan, dərin inanan müsavatçıdır. Yəni, müsavat ideyalarına, müsavat yəni, köklü. Mən digər, yəni, Arif bəylə də Facebookda bir-birimizi like eləyirik. Yəni, hansısa... Hacılı ilə, elə? Bəli, bəli. Yəni, və çox gözəl bir insan olduğunu düşünürəm. Amma ki, mən tutaq ki, mən heç rəsmi olaraq, yəni heç vaxt heç bir siyasi partiyanın üzvü olmamışam. Heç vaxt. Heç Sovet vaxtlarında da mənə çağırdılar ki, bəs sizə istəyirik iş təklif eləmək, biz amma partiya məsləhət olunur. Mən dedim ki, mən hələlik bu səviyyə çatmamışam, mən gəlir öz üzərimdə işləməliyəm və həmişə çəkinmişəm. Bu günlərdə, yəni, yəqin ki, eyindir. Amma yenə deyirəm ki, müsavat ideyalarına, müsavat Azərbaycan tarixi bir siyasi parçadır və böyük hörmətim var bir çox müsavatçılar. Amma ki, tutaq ki, real olaraq bir partiya üzvülüklə bağlı, yəni belə heç vaxt düşünməmişəm. AXI CP-nin rolu var mı dəyişməkdə? Bir də real hərəkat haqqında. AXI CP, yəni mən dediyim kimi... Dediniz əslində ona cavab. Əli bəy əslində məni ilk dəstəkləyən insanlardan olur. O vaxtı deyirsiniz, Əli bəy gəlmişdi. Gəlmişdi, onunla da görüşmüşdü. O vaxtdan tanışdığınız var mı?